Aziz dostlar, aziz muğam həvəskarları, şeiriyatımızın, qəzəliyatımızın xiridari olan kəslər, bu gözəl konsert proqramında inşallah bugün muğamlarımız səslənəcək, təsniflərimiz yəqin ki, tamaşaçıların xoşuna gələcək. Mən də bir neçə təsnifli muğam oxuyacağım. Məlikov Ağil, əməkdar İncəsənət xanım. İnşallah güman edirəm ki, çox maraqlı olacaq və dinleyicilerimizin rəğbətini qazanacaq. Sal üstüne sağıyı gül çöhremi sağıyı gül çöhremiz hal ehlidir vardır ümid bezmimiz aheste ya aheste gele hal üstüne seyyida çıkmış dil üzam yarın istiqbalına Kökəbi bəxtin gəlir, zira ki iqbal üstünə yəziniz mənə. Yeah.
bilseydi mən cəhanə gəlməz idim. Özümlə olsaydı mən cəhanə gəlməz idim. Gətirdilər məni, amma mən ona gəlməz idim. Bu da o meşkə məni, bu da o meşkə məni saldı da neyi xalin. Bu da o meşkə məni saldı da neyi xalin. Firib verməseydi o da nə gəlməz idim. Görünməseydi əgər hər məkanda nur irifin, fəzayı qüdsü qoyub bu məkana gəlməz idi. May cavani. Olsaydı bir əsər zahir, dəhani yarıdan olsaydı bir əsər zahir, yəqini tərk qılıb mən gümana gəlməz idim. Bəhanə ilə yetər bilmiş vüsalə aşıqlar. Bəhane ilə yetərmiş müsaləyə aşıqlar. Və gər biləydim onu, bir bəhanə gəlməz idin. Olaydı zatı məzəldən əgər zəri xalin. Yaraman əman, əman. Olaydı zatı məzəldən əgər zəri xalis, yəqini tərk qılıb mən gümana gəlməz idim. Könüldə zəxmi nihan olmasaydı ey Seyyid, könüldə zəxmi nihan olmasaydı ey Seyyid, ümidim mərhəmlən mən fəqanə gəlməz idim. Əman, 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 canım əman, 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 ey əziz mən dadayım, əman, əman, ey dilbərə məktubum göndərdim əlbaya. Dilbara demişem
gözəm. Dilbərim, dilbərim, nazlı dilbərim. Dilbərim, dilbərim, nazlı dilbərim. Gözəllər içində tanlı dilbərim. Gözəllər içində nazlı dilbərim. Gözəllər içində nazlı dilbərim. Gözəllər içində nazlı dilbərim. Ey əziz. Əvvəla bütün musiqi əhlini, muğam sevərləri, bütün xalqımızı salamlayıram. Bu gözəl bir yeni rubrikadır. Çox maraqlı olacaq bizim musiqi həvəskarlarımız üçün, bizim qəzəlliyyatımızı, şeiriyyatımızı sevən insanlar üçün. Və biz de indi bir şu təsnifi oxuduq. Və mənim şahit eləyən qardaşlarımı, yəqin ki, hamınız tanıyırsınız, amma istəyirəm ki, bir də mən deyim, da familiyayla yox, hələ ad bad. İstəyirəm ki, Firuz Azərbaycanda tar sənətinin mahir ifaçılarından biridir. Bunu deməyə daha ehtiyac yoxdur. Allah onun canı sağ olsun. Biz, ey cavan gənclik yeni yetimə vaxtlarımızdan həm qoşu kəndliyik, həm də dostluğumuz olub. Həmsinin İsmail qardaşımız. Gözəl, əməkdar artist, gözəl sənətkardır. Sonra nağarada bizim şahit eləyir Natiq və balabanda da Azad. Hamımıza can sağlığı arzulayıram. İndi də bir-iki dənə belə musiqi nömrələri var. İnşallah onları da ifa eləyərik. Seyid Əzim Şirvaninin bir məşhur müxəmməsi var. Onu çox adamlar bilirlər. Həddindən artıq böyük bir sənət abidəsidir o, sənət abidəsi. Çünki bu müxəmməsdə bizim həm musiqimiz var, həm dilimiz var, həm adət ənənələrimiz var, həm bizim dinimizin çalarları var, müxtəlif nöqtələrə toxunmalar var burada. Çox fəlsəfi və həkimanə fikirlər var. Allah Seyyid Əzim Şirvanı rəhmət eləsin. Bu uzundur biraz, mən hamın deməyəcəyəm, amma bu məqamda yadıma düşdü, istəyirəm onun bir neçə bəndin deyim sizin üçün deyir. Güşüqıl, güşüqıl. O çox sənətkarlar buna musiqi də bəstələyiblər. Ən gözəlini Əlbaba Məmmədov, bizim ustad sənətkarımız, buna gözəl bir vaxtı ikən gözəl təslif yazıb bu müxəmməsə. Güşüqıl, ey ki bilirsən özünü vaqifikar, agah ol. Gör ki, nədir nalə-i ney, nalə-i ney, nəğmə-i tar? Nədir ol xüşkü olan çubidə bu nalə-i zar? Xüşkü olan, yəni quru odun parçası, ağac parçası. Ondan çıxan səsə sədaya bax. Çünki onu insan əli dilləndirir. Nədir ol xüşkü olan çubidə bu nalə-i zar? Ki sədasından onun qarət olur səbr-i qərar. Asma sən pərdəni. Hər pərdədə var yüz əsrar. Qoymaz ol tari müğənni, niyə ağuşindən? Deyilənlərə görə, mən bir çox sənətkarları dəqiq bilmirəm. Deyilənlərə görə bu tar yarananda ilk dəfə bunu diz üstə qoyub çalırmışlar. Sonra görüblər, yox, bu sinə içindir, ürəkin başına qoymaq lazımdır bunu. Təxminən, belə bir söz eşitmişəm mən, nə qədər doğrudur. Tarzənə də görsən ki, qoyub yüreğinin başına
gidip başka bir aleme, mesela Firuz salır kulak asırsan, başka bir aleme aparır seni. O ayrılıp bu dünyadan, başka bir dünyayla yaşıyor o. Başka bir felsefeyle yaşıyor o artık özlüğünde. Koymaz ol tarı müğenni niye ahuşinden, düşmez ol hane berendazilerin duşinden, çiğninden yani. O sözü burada hırdalasan çok uzun çeker, çok derin manalı sözü. Koymaz ol tarı müğenni niye ahuşinden, düşmez ol hane berendazilerin duşinden, huş ile güş ede her kimse gider huşinden. Kim dikkatle kulak assa onu başka aleme aparar. Böyle boş boşuna kulak asmağla değil. Kalbinin gözüyle kulak asmalısın. Huş ile güş ede her kimse gider huşinden. Pembeyi gafleti çek sendeki can güşinden. Gaflet pambığını kulaklarından çıkart. Kalbinin sesine kulak asmağla. Pembeyi gafleti çek sendeki can güşinden. Ta ki esrar-ı nihane olasan berkurda. Gizli sirrilere haberdar olmak istiyorsan gerek gaflet pambığını kulağından çıkardasın. Kalbinin gözünden asasan, kalbinin gözüyle, kalbinin kulağıyla kulağı asasan. Allah rahmet eylesin Seyyid Azim'i çok deyir ama hamın desem çok vaxt aparar. Deyir ki, Seyyida, mehrem razı eyleme biyaneleri. Kalbine her adamı yakın bırakmayın. Kalbine hemdem olan adamlarla oturdur inan. Hal ehliyle oturdur. Sözden söz çeken, manalar arasında mana aktaran insanlarla oturdur. Her sahilana adamla oturup dursan ne verecek o sana? Yok. Meclise girdin bak ki kimin yanında oturmazsan. Kimden ne öğrenebilirsen gel adamların yanında otur. Seyyida, mehrem razı eyleme biganeleri. Ver mena ehlaline bu dolu peymaneleri. Peymane diyende içki nezarda tutulmur ha. Peymane diyende bak bu meclis nezarda tutulur. Bu bezm nezarda tutulur. Bu arifane meqam nezarda tutulur. Budur. Seyyida, mehrem razı eyleme biganeleri. Ver mena ehlaline bu dolu peymaneleri. Çek rümuzat ile zülfi sükhane şaneleri. Seyyida, Mehdi'ye yalvar ki budur daneleri. Eylesin meclisi şehvari Kerim Bey'de nisa. Can ben yine geldim. Bu Kabe yara olmağa kurban yine geldim. Bir gelmiş idim. Bir gelmiş idim vermeye can olmadı kismet. Gittim dolanıp bir dahiye can yine geldim. Derman dediler, derman dediler derdini halime dehanim. Yok yerde tapıp derdime derman yine geldim. Ay dadı dadı. Thank you.
Öküz dəfə xəzan olmuş idi bağ baharin Yüz dəfə xəzan olmuş idi bağ baharin Bu bağı görüb fəsli gülüstan yenə gəldi Aldın mələm tavyi mələk azad dilü cani Pavyi mələk azaldı canim Sandım ki çıxır Təxtə Süleyman yenə gəldi Mayəm, ayənəm, ay Söyle
kime söylemeli? Ah bu derdi kime söylemeli? Ah bu derdi kime söylemeli? İnşallah sağollaşma vakti gelip çatıp. Çok sağ olun, var olun. Mən bilirəm ki, musiqi həvəskarlarının çox xoşuna gələcək. Bunu bizim başqa xanəndələrimizlə vaxtaşırı iştirak edəcəklər. Və bir dənə kiçik musiqi nömrəsi ilə, rast təsrifi ilə inşallah sözümüzü tamamlayarak bugünlük Allahın köməkləri. Çox sağ olun, var olun. Eşkin tamam, neşesi divanelikdedir. Eşkin tamam, neşesi divanelikdedir. Meyhanenin melaheti mestanelikdedir. Cahiller ile yarifin olmaz alakası. Cahiller ile arifin olmaz alakası, hal ehlinin tekamülü ferzan elikdedir. Lalun hayali könlüme dolsa ecep değil, gizlin hazinenin çoxu viran elikdedir. Olsa yecep de gül, gizlin hazinenin çok iyi viranelikte dönür. Yetmez vefası yahre namerd olanların, şahsın bütün deyaneti merdanelikte dönür. Vahid egerçi sənətə qiymət verirsə xalq, şeyrin də qədri qiyməti dürdanəlikdə dünyə. Əziz mənim, sənsən mənim öz sevgilim, öz nazlı yarım. Gedər əldən ixtiyarın, səni görcək gedər əldən ixtiyarın. Gəl dərək gülləri dinlə, bülbülləri dinlə, bülbülləri ey nazlı canan. Gəl dərək gülləri dinlə, bülbülləri dinlə, bülbülləri ey nazlı canan. Çol eyle, yüreğim başında mənim peykan yol eyle. Gel dərək gülləri dinlə, bülbülləri dinlə, bülbülləri ey nazlı canan. Gel dərək gülləri dinlə, bülbülləri dinlə, bülbülləri ey nazlı canan. Gel dərək gülləri dinlə, bülbülləri dinlə, bülbülləri nazlı canan.
gel dere gülleri dinle, bülbülleri dinle, bülbülleri ey nazlı canan. Başkasının rayonunun Bayan kendinden 3-4 kilometre aralıda yerleşen Bayan Manastırı'ndayım. Bu manastır təxminən 4. 6. əsrlərdə inşa olunubdur.